Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaranmasının 7-ci il dönümündə Cənub bölgəsində də silsilə tədbirlər keçirilib. Xidmətin Biləsuvar və Lənkəranda çalışan əməkdaşları peşə bayramlarını təntənə ilə qeyd ediblər. Əlamətdar gün münasibətilə rayon rəhbərliyi, xidmətin Biləsuvar rayon şöbəsinin kollektivi əvvəlcə Heydər Əliyev parkında Ulu Öndərin abidəsini ziyarət etdilər. Daha sonra tədbirdə çıxış edənlər bildirdilər ki, 7 il ərzində Ali Baş Komandanın diqqət və qayğısı nəticəsində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti mühüm inkişaf yolu keçərək ordu quruculuğu prosesinin təkmilləşdirilməsinə layiqli töhfə verib və bu proses hazırda davam edir. Tədbirdə gənc nəslin, çağırışçıların, həmçinin hərbi xidmətdən təxris olunan vətəndaşlarla aparılan səmərəli maarifləndirici tədbirlərin mahiyyətindən danışıldı. Bütün bunların Azərbaycan cəmiyyətində hərbi vətənpərvərlik ruhunun güclənməsinə ciddi töhfə olduğu bildirildi. Biz də Biləsuvar rayon şöbəsi olaraq çalışırıq ki, gənclərin vətənpərvər böyüməsində onların müddətli hərbi xidmətə vaxtlı-vaxtında göndərilməsinə, hər zaman vətənin müdafiəsinə hazır olmalarına tədbirlər keçirdirik. Lənkəranda da peşə bayramını qeyd edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsində əməkdaşları və rayon rəhbərliyi Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib önünə gül dəstələri qoydular. Mərasimdə xidmətin bütün şəxsi heyətinin peşə bayramı təbrik edilib, onlara vətənimiz və dövlətimiz naminə şərəfli xidmətlərində uğurlar arzulandı. Samir Qurbanov, Zahid Aydınoğlu, Vüsal Yağubov.